Salam əziz şagirdlər, hər birinizi salamlayıram. Bu videoda 4-cü sinif namazov çalışmalar kitabından səhifə 102-də olan üçbucaqlar mövzusuna aid çalışmaları izah edəcəm. Amma əvvəlcə üçbucaq nəyə deyilir? Necə oxunur? Necə işarə olunur? Hansı növləri var? Yadımıza salaq. Bir düz xətt üzərində olmayan üç nöqtə qeyd edib bu nöqtələri arıc şəkildə birləşdirdikdə Alınan həndəsi fiqura üçbucaq deyilir. Üçbucağı qurduq. İndi bu üçbucağı adlandıraq. Adlandırmaq üçün təpə nöqtələrinə böyük hərflər yazırıq. A, B, C. Üçbucağın 3 üç təpəsi, 3 tərəfi, 3 bucağı olur. Qeyd etdiyimiz nöqtələr üçbucağın təpə nöqtələridir. İndi təpə nöqtələrini yazaq. A, B, C. A, B, C bu üçbucağın təpə nöqtələridir. Bu nöqtələri birləşdirən parçalar isə üçbucağın tərəfləri deyilir. İndi bu üçbucağın tərəflərini yazaq. Tərəflər isə AB, BC və də AC-dir. Baxın, AB, BC və AC tərəfləri Hə də deyək ki, üçbucağın 3 dənə də bucağı olur. Baxın, bu birinci bucaq, bu ikinci bucaq, bu da üçüncü bucaq. İndi bucaqların adlarını yazaq. Bucaqların adlarını yazmaq üçün bucaq işarəsindən istifadə olunur. Birinci bu bucağı yazaq. Bu bucağı yazmaq üçün baxın, bu A ortada yazılmalıdır. Yəni yazırıq B A C bucağı. Bunu bu şəkildə də yaza bilərik. Bucaq A kimi Yəni sadəcə təpə nöqtəsini yazaraq da bucağı işarə eləyə bilərik. İndi ikinci bucağı yazaq. Bu dəfə B ortada yazılacaq. A B C bucağı və ya bucaq B. Üçüncünü yazaq. Bucaq indi C-ni ortada yazırıq. A C B bucağı və ya bucaq C. Bu da oldu bucaqlar. Bucaqları ölçmək üçün isə transporterdən istifadə olunur. Daha sonra üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Bunu isə bu şəkildə yazırıq: bucaq A + bucaq B + bucaq C = 180 dərəcə. Bu da oldu bucaqlar. İndi bu üçbucağın adını oxuyaq. Üçbucağın adını oxumaq üçün isə hər hansı bir təpə nöqtəsini seçirik, daha sonra isə digər təpə nöqtələrini ardıcıl şəkildə oxuyuruq. Bu üçbucağın adını oxusaq, olacaq ABC. Oxlar istiqamətində oxudum. Yazanda isə bunun qarşısına bir dənə üçbucaq işarəsi yazırıq. Yəni üçbucağın adı belə işarə olunur. Üçbucağın adını digər təpə nöqtələrindən başlayaraq da oxuya bilərik. Yəni şərhdə ilk addan başlayıq, oxuyaq. Siz C-dən də başlayıb oxuya bilərsiniz. Əsas odur, digərlərini ardıcıl şəkildə oxuyasınız. Deməli, üçbucağın tərəflərini dedik, bucaqlarını dedik, üçbucağın tərəfini dedik. İndi keçəyik üçbucağın növlərinə. Üçbucağın həm tərəflərinə görə növləri var, həm də bucaqlarına görə növləri var. Əvvəcə tərəflərinə görə növlərinə baxaq. Tərəflərinə görə. Tərəflərinə görə 3 növ var. Birincisi bərabər tərəfli üçbucaq. Bərabər tərəfli üçbucaq. Bərabər tərəfli üçbucaq üç tərəfi də bir-birinə bərabər olan üçbucaqdır. Yəni adından da məlum olduğu kimi bərabər tərəflidir. Üç tərəfi də bir-birinə bərabərdir. Eyni zamanda bucaqları da bir-birinə bərabərdir və 60 dərəcədir. Hər biri 60 dərəcədir. Çünki dedik ki, üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. 180-i də 3-ə böləndə 60 düşür. 80 dərəcə. Deməli hər bir bucağı 60 dərəcədir. İndi ikincisi bərabər yanmış bucaq. Bərabər yanlı üçbucaq isə yan tərəfləri bərabər olan üçbucaqdır. Baxın, bu tərəflər bir-birinə bərabərdir. Bu yan tərəfdir. Yan tərəf. Pro isə oturacaq. Bu üçbucağın yan tərəfləri bir-birinə bərabərdir, amma oturacaq onlardan fərqlidir. Eyni zamanda bu üçbucağın oturacağa bitişik bucaqları da bir-birinə bərabərdir. Təpə bucaq isə bu bucaqlardan fərqli olur. Budur oldu bərabər yanlış bucaq. Üçüncüsü isə tərəflərinə görə olur müxtəlif tərəfli üçbucaq. Adından məlum olduğu kimi, bu üçbucağın tərəfləri müxtəlifdir. Yəni heç birinin uzunluğu bir-birinə bərabər deyil. Hərəsinin öz uzunluğu var. Eyni zamanda bucaqlar da müxtəlif olur. Bu oldu üçbucağın tərəflərinə görə növləri. Bir də var üçbucağın bucaqlarına görə növləri. Bucaqlarına görə Birincisi düzbucaqlı şbucaq. 3 bucaq. bucaq. Adından da məlum olduğu kimi bu üç bucağın bir bucağı düz olur. Baxın bu düzbucaqlı və bunları da birləşdiririk. Bu olur düzbucaqlı üçbucaq. Bir bucağı düz bucaq olur. Digər iki bucağı isə iti bucaq olur bu bucaqlarına görə birinci növü. İkincisi kör bucaqlı şbucaq. Bucaq. Adından da məlum olduğu kimi bu iş bucağın bir bucağı kör olacaq. Baxın, bir bucağı kör bucaqdır. Digər iki bucağı isə iti bucaqdır. Bu da oldu kör bucaqlı şbucaq. Bucaq. Və üçüncüsü olacaq İti bucaq, lüş bucaq. Bu üçbucağın isə bütün bucaqları iti bucaqdır. Baxın, bunların hər biri iti bucaqdır. Bu da oldu üçbucağın bucaqlarına görə növləri. İndi keçək çalışmalarə. Birinci çalışma üçbucaqların adlarını və tərəflərinə görə növünü yazın. Deməli bizə 4 dənə üçbucaq verilib. İndi biz bu üçbucaqların adlarını və tərəflərinə görə növünü yazmalıyıq. Birinci üçbucağa baxaq. Əvvəlcə üçbucağın adını yazaq. A təpəsindən başlayaraq oxlar istiqamətində digər təpələrdəki hərflər də ardıcıl şəkildə yazaq. Əvvəl üçbucaq işarəsi yazırıq, daha sonra A, B, C. ABC üçbucağı. Adını yazdıq. İndi tərəflərinə görə növünü yazaq. Bu üçbucağa baxanda görürük ki, bu tərəf, bu tərəfə bərabər gəlmir. Yəni AC tərəfi BC tərəfinə bərabərdir. Bir üçbucağın iki tərəfi bərabərdirsə, yəni yan tərəfləri bərabərdirsə, onda bu üçbucağın hansı növüdür? Bərabər yanlı. Deməli bu üçbucaq bərabər yanlı üçbucaqdır. İndi ikinciyə baxaq. Əvvəlcə üçbucağın adını yazaq. M təpəsindən başlayaraq oxlar istiqamətində digər təpələrdəki hərflər də artıq şəkildə yazır. Üçbucağ M N K. M N K üçbucağı. Adını yazdıq. İndi tərəflərinə baxırıq. Üçbucağa baxanda görürük ki, üçbucağın tərəflərinin uzunluqları fərqli görünür. Yəni tərəfləri müxtəlifdir. Tərəfləri müxtəlifdirsə, adından da məlum olduğu kimi bu üçbucaq müxtəlif tərəflidir. Deməli bu üçbucağın növü müxtəlif tərəflidir. Üçüncüyə baxaq, əvvəl üçbucağın adını yazaq. P təpəsindən başlayaraq oxlar istiqamətində digər təpələrdəki hərfləri də ardıcıl şəkildə yazaq. Üçbucaq PRG. PRG üçbucağı adını yazdıq. İndi tərəflərinə baxırıq. Tərəflərinə baxanda görürük ki, uzunluqları fərqli görünür. Yəni bu üçbucağın tərəfləri müxtəlifdir. Adından da məlum olduğu kimi, növü onda olacaq, müxtəlif tərəfli. İndi 4-cüyə baxaq. Əvvəlcə adını yazaq. Ev təpəsindən başlayaraq oxlar istiqamətində digər təpələrdəki hərflər də arca şəkildə yazıq. Üçbucaq E K. F E K üçbucağı. Adını yazdıq. İndi tərəflərinə baxırıq. Üçbucağa baxanda görürük ki, burdakı bütün tərəflər bir-birinə bərabər görünür. Yəni üç tərəf də bir-birinə bərabərdir. Üçbucağın bütün tərəfləri bərabərdirsə, onda bu üçbucağın növü nədir? Bərabər tərəfli. Sonuncu üçbucağımızda bərabər tərəflə üçbucaq oldu. Deməli üçbucağın adlarını da tərəflərinə görə növünü də yazdıq. İndi keçək ikinci çalışmaya. İkinci çalışma üçbucaqların bucaqlarının ölçüsünü əvvəlcə təxmin edin, sonra ölçün. Təxmini və dəqiq ölçüləri müqayis edin. Birinci üçbucağa baxaq. Əvvəlcə bu üçbucağın bucaqlarını təxmin etməliyik. A bucağından başlayaq. A bucağı təxminən neçə dərəcə görünür? Bucaq A təxminən 30 dərəcə görünür. Yazaq 30 dərəcə. İndi də B bucağına baxırıq. B bucağı təxminən neçə dərəcə görünür? Bucaq B təxminən 80 dərəcə görünür. Buna yazdaq 80 dərəcə. Bucaq C-yə baxaq. Bucaq C də təxminən 70 dərəcə görünür. Bu təxmini ölçülərdir. İndi transpointerlə ölçək, dəqiq ölçüləri yazaq. A bucağını ölçsək, görərik ki, dəqiq ölçüsü 40 dərəcədir. B bucağını ölçsək, görərik ki, dəqiq ölçüsü 80 dərəcədir. C bucağını da ölçsək, görərik ki, dəqiq ölçüsü 60 dərəcədir. İndi təxmini ölçülərlə dəqiq ölçüləri müqayisəleməliyik. A bucağının təxmini ölçüsü 30'dur, dəqiq ölçüsü 40. -dur. 30-u 40-ı müqayisə edirik, 30 40-dan kiçikdir. İşarəmiz bu şəkildə olacaq. B bucağının təxmini ölçüsü 80-dir, dəqiq ölçüsü də 80-dir. Bunu düz tapmışıq. 80 80-ə bərabərdir. C bucağının təxmini ölçüsü 70, dəqiq ölçüsü 60-dır. 70-i 60-ı müqayisə etsək, 70 60-dan böyükdür. Bu 1-ci üçbucağın bucaqlarıdır. İndi ikinci üçbucağa baxaq. Əvvəlcə A bucağından başlayıq. A bucağında gördüyümüz kimi kvadrat işarəsi var. Burada kvadrat işarəsi varsa neçə dərəcədir? 90 dərəcə. Bucaq A 90 dərəcə. Bucaq O-ya baxaq. Bucaq O təxminən neçə dərəcə görünür? Bucaq O təxminən 40 dərəcə görünür. Bucaq R də təxminən 50 dərəcə görünür nikalən dəqiq ölçək. Transporterlə ölçsək görərik ki, A bucağının dərəcə ölçüsü 90 dərəcədir. Yəni dəqiq ölçüsü də 90-dır. Biz bu işarədən onsuz da bilirik ki, bura 90 dərəcədir. Bucaq onu ölçsək, görərik ki, dəqiq ölçüsü 50 dərəcədir. Bucaq ER-i də ölçsək, görərik ki, bucaq ER-in dəqiq ölçüsü 40 dərəcədir. İndi təxmini ölçülərlə dəqiq ölçüləri müqayisə edək. Anın təxmini ölçüsü 90 dərəcə demişdik, dəqiq ölçüsü də 90-dır. 90 90-a 90 bərabərdir. Onun təxmini ölçüsü 40 dərəcədir, dəqiq ölçüsü 50 dərəcədir. 40-dan 50-ni müqayisələsək 40 50-dən 50 müqayisə 50 kiçikdir. R bucağının təxmini ölçüsünü 50 yazmışdıq, dəqiq ölçüsü 40-dır. 50-dən 40-ı müqayisə eləyirik, 50 40-dan böyükdür. Bunları da yazdıq. İndi 3-cü üçbucağa baxaq. Əvvəlcə M bucağına baxaq. M bucağı təxminən neçə dərəcə görünür? M bucağı təxminən 50 dərəcə görünür. Sonra K bucağına baxaq. Bucaq K. Təxminən 70 dərəcə görünür. İndi bucaq e N-ə baxırıq. Bucaq e N də təxminən 60 dərəcə görünür. İndi transporterlə ölçək, dəqiq ölçülərini yazaq. N bucağını ölçsək görərik ki, dəqiq ölçüsü 55 dərəcədir. K bucağını ölçsək görərik ki, dəqiq ölçüsü 70 dərəcədir. N bucağını ölçsək görərik ki, dəqiq ölçüsü 55 dərəcədir. İndi təxmini ölçü ilə dəqiq ölçünü müqayisə eləyək. N bucağının təxmini ölçüsü 50, dəqiq ölçüsü 55. 50 ilə 55 müqayisə etsək, 50 55-dən kiçikdir. K bucağının təxmini ölçüsü 70, dəqiq ölçüsü də 70-dir. 70-lə 70-i müqayisə eləyirik, bunlar bir-birinə bərabərdir. N bucağının təxmini ölçüsü 60, dəqiq ölçüsü 55-dir. Müqayisə eləsək, 60 55-dən böyükdür. Təxmini ölçülərlə dəqiq ölçüləri müqayisə etdik. 3-cü çalışma. Fiqurları bir düz xəttin köməyi ilə 2 üçbucağa bölün. Üçbucaqları adlandırın. Alınan üçbucaqların tərəflərinə görə növünü yazın. 1-ci dördbucaqlığa baxaq. Bu düzbucaqlıdır. İndi biz bunu 2 dənə üçbucağa bölməliyik. Baxın, bura ilə buranı birləşdirirəm. Burada 2 dənə üçbucaq alıram. Biri budur. Bir də yuxarıda qalan hissədir. Əvvəlcə bu üçbucağı adlandırırıq. A, B, C yazaq. Bu üçbucağın adını yazaq. A təpəsindən başlayaraq, oxlar istiqamətində digər təpədə hərflərlə də yazaq. Üçbucaq ABC. ABC üçbucağı. İndi tərəflərinə görə növünü yazaq. Baxırıq ki, bu üçbucağın tərəflərinin uzunluqları fərqli görünür. Yəni tərəfləri müxtəlifdir. Tərəflər müxtəlifdirsə, deməli bu müxtəlif tərəflü üçbucaqdır. Müxtəlif tərəflim. İndi yuxarıda qalan üçbucağa baxaq. Baxın, bu üçbucağa. Bunu adlandırıq. AB yazmışıq, bura da 1 K yazıq. Əvvəlcə üçbucağın adına yazaq. A təpəsindən başlayaraq oxlar istiqamətində digər təpədəki hərfləri də yazaq. Üçbucaq A K B. A K B üçbucağı. İndi tərəflərinə görə növünü yazırıq. Bu da aşağıdakı üçbucaqla eynidir. Deməli bu onun da tərəfləri müxtəlifdir. Yəni bu da müxtəlif tərəfli üçbucaqdır. Birinci dörbucaqlanı 2 üçbucağa böldük, adlandırdıq və tərəflərinə görə növünü yazdık. İndi ikinci dörbucaqlana gəlin bölək. Baxın, buradan bir dənə xətt çəkirəm. Burda bir dənə bu bucaq alıram, bir dənə də yuxarıdakı köçbucaq. Əvvəlcə bu üçbucağı adlandıraq. P, R, S. P təpasından başlayaraq oxlar istiqamətində digər təpədə kərlər də arca şəkildə yazaq. Üçbucaq P R S. P R S üçbucağı. İndi tərəflərinə baxaq. Tərəflərinə baxsaq görürük ki, bunların uzunluqları fərqli görünür. Yəni tərəflər müxtəlifdir. Tərəflər müxtəlifdirsə, deməli bu üçbucaq müxtəlif tərəflidir. Deməli bu üçbucaq da müxtəlif tərəfli oldu. İndi yuxarıdakı üçbucağa baxaq. Baxın, bu üçbucağa. Əvvəlcə bu üçbucağı adlandırırıq. İki təpəsinə hərf yazmışıq: P, R. 3-cü təpəsinə də bir dənə N yazaq. Əvvəlcə bu üçbucağın adını oxuyaq. P təpəsindən başlayaraq oxlar istiqamətində digər təpələrdəki hərfləri də ardıcıl şəkildə yazaq. Üçbucaq P N R PEN üçbucaqı. İndi tərəflərinə baxırıq. Tərəflərinə baxsaq görərək ki, bu üçbucağın tərəflərinin uzunluqları fərqli görünür. Yəni tərəfləri müxtəlifdir. Tərəflər müxtəlifdirsə, deməli bu üçbucaq müxtəlif tərəflidir. Müxtəlif tərəflidir. İndi üçüncü dördbucaqlığa baxaq. Üçüncü dördbucaqlımız rombdur. Əvvəldə bunu 2 dənə üçbucaq ayırıq. Düz xəttin köməyi ilə iki təpəni birləşdirdim və 2 dənə üçbucaq aldıq. Biri bu, biri də yuxarıda qalan isə. İndi də təpə nöqtələrinə hərflər yazaq, adlandıraq. M, N, K. İndi də adını oxuyaq. M təpəsindən başlayaraq oxlar istiqamətində digər təpədə hərflər də ardıcıl şəkildə yazaq. Üçbucaq M K N. MKN üçbucağı. Adını yazdıq. İndi də tərəflərinə baxaq, növünü yazaq. Bilirik ki, rombun 4 tərəfi bir-birinə bərabərdir. Baxın, bu tərəflər bir-birinə bərabərdir. İndi rombun 2 tərəfi bizim üçbucağın tərəfləri oldu. Baxın, bu üçbucağın 2 tərəfi bir-birindən bərabər oldu. Yəni üçbucağın yan tərəfləri bərabərdir. Üçbucağın yan tərəfləri bərabərdirsə, onda bu üçbucağın hansı növüdür? Bərabər yanlı. Deməli bu üçbucaq bərabəryanlıdır. İndi digər üçbucağa baxaq. Bu üçbucaqda yaşılı ilə işarə eləyək. Əbəci adlandırırıq. MN təpələrini yazmışıq. Bir dənə bu təpə qalır. Bura da bir dənə yazaq P adlandıraq. M təpəsindən başlayaraq oxlar istiqamətində digər təpədəki hərfləri də yazaq. M, P, N üçbucağı. Üçbucaq MNP. Adını yazdıq. İndi tərəflərinə baxırıq. Tərəflərinə baxanda görürük ki, bu tərəf bu tərəfə bərabərdir. Yəni üçbucağın iki tərəfi bərabərdir. Yan tərəflər bərabərdirsə, onda bu üçbucaq bərabər yanlıdır. Deməli, rombu 2 üçbucağa böləndə 2 dənə bərabər yanlı üçbucaq alınır. Bunları da yazmış olduq. İndi keçək 4-cü çalışmaya. 4-cü çalışmada bizə deyir ki, PQR MNK EFK bərabər tərəfli üçbucaqlarla bucaqlarını ölçün və fikirlərinizi yazın. Deməli bizə 3 dənə bərabər tərəfli üçbucaq verilibdi. Yəni bu birinci üçbucağın tərəfləri bir-birinə bərabərdir. İkinci üçbucağında tərəfləri bir-birinə bərabərdir. Üçüncü üçbucağın da tərəfləri bir-birinə bərabərdir. Biz demişdik ki, bərabər tərəfli üçbucaqda bucaqların dərəcə ölçüsü 60 dərəcədir. Yəni baxın bu bucaqların hər birinin ölçüsü 60 dərəcədir. Eyni zamanda ikinci üçbucağın da Bucaqlarının dərəcə ölçüsü 60 dərəcədir. 3-cü üçbucağın da bucaqlarının dərəcə ölçüsü 60 dərəcədir. Yəni bu üçbucaqların bucaqları bərabərdir. Tərəfləri fərqli olsa da bucaqları 60 dərəcədir. Bir-birinə bərabərdir. Burdan fikrimizi belə əsaslandıra bilərik ki, bu üçbucaqların tərəfləri bərabər olmasa da, yəni fərqli olsa da Hər biri bərabər tərəfli üçbucaq olduğu üçün bu üçbucaqların bucaqları bir-birinə bərabərdir. Yəni bu üçbucaqlar bir-birinə oxşardır. Sadəcə belə deyə bilərik. İndi keçək 5-ci işləməyə. 5-ci işləmə tərəflərindən biri 4 sm, digəri 6 sm olan iki müxtəlif üçbucaq çəkin. Bu üçbucaqların üçüncü tərəfini ölçün. Verilən ölçülərə uyğun tərəflərin əmələ gətirdiyi bucağın dəyişməsinə görə 3-cü tərəfin uzunluğunun dəyişməsinə diqqət edin. İndi gəlin 2 dənə üçbucağ çəkək. Bir tərəfi 4 sm olsun, bir tərəf də 6 sm olsun. 3-cü tərəf də ölçüb tapacağıq. İndi 1-ci üçbucağı çəkək. 6 sm-lik bir parça çəkirik. Daha sonra 4 sm-lik bir parça çəkirik. Və bunları birləşdiririk. 6 santimetrlik və 4 santimetrlik parçaları elə çəkirik ki, onların kəsişməsində 90 dərəcəlik bir bucaq alınsın. Sonra isə bu parçaların təpə nöqtələrini birləşdirərik. Birinci üçbucağı çəkdik. İndi ikinci üçbucağı çəkək. İkinci üçbucağı çəkəndə 6 santimetrlik və 4 santimetrlik parçaları elə çəkirik ki, onların kəsişməsində 50 dərəcəlik bir bucaq alırıq. 6 santimetrlik bir parça çəkirik. Sonra isə 4 santimetrlik bir parça çəkirik. Bunların arasında qalan bucaq da 50 dərəcədir. İndi bu parçaların təpə nöqtələrini birləşdirək. Birləşdirdik və üçbucağımızı çəkmiş olduq. Bu da ikinci üçbucaq. İndi bizə deyir ki, verilən ölçülərə uyğun Tərəflərin əmələ gətirdiyi bucağın dəyişməsinə görə üçüncü tərəfin uzunluğunun dəyişməsinə diqqət edin. İndi gəlin üçüncü tərəfi ölçək. Birinci üçbucaqda üçüncü tərəfi ölçsək görərik ki 7 santimetrdən 1 millimetr artıqdır. Bunu təxminən yazaq 7 santimetr. İndi ikinci üçbucaqda ölçək. İkinci üçbucaqda üçüncü tərəfi ölçsək görərik ki 4 santimetrdən 7 millimetr çoxdur. Bunu da yazaq təxminən 5 santimetr. İndi gəlin müqayisə eləyək. Baxın, birinci üçbucaqda bizə verilən tərəflərin əmələ gətirdiyi bucaq 90 dərəcədir. Və bunun qarşısında duran tərəf 7 santimetrdir. İkinci üçbucaqda isə bizə verilən tərəflərin əmələ gətirdiyi bucaq 50 dərəcədir. Yəni 90 dərəcədən kiçikdir. Və bunun qarşısında duran üçüncü tərəf isə 5 santimetrdir. Baxın, bucaq kiçildikcə tərəfin uzunluğu da kiçildi. Bucaq 90 olanda 7 idi, 50 olanda 5 oldu. Yəni biz buradan belə nəticə çıxarırıq ki, bucağın dərəcə ölçüsü kiçildikcə üçüncü tərəfin uzunluğu kiçilir, dərəcə ölçüsü böyüdükcə Üçüncü tərəfin uzunluğu böyüyür. 6-cı çalışma. Üçbucağın bir tərəfi 5 sm, ikinci tərəfi 8 sm-dir. Bu üçbucağın üçüncü tərəfi ən azı neçə sm olar? Üçbucağın üçüncü tərəfini tapmaq üçün üçbucaq bərabərsizliyindən istifadə etməliyik. Yəni bizim belə bir qaydamız var ki, üçbucağın üçüncü tərəfi digər iki tərəfin fərqindən böyük, cəmindən isə kiçik olmalıdır. İndi də bizə üçbucağın iki tərəfi verilib. 5 sm, 8 sm. Üçüncü tərəf də olsun x smdir. İndi üçbucaq bərabərsizliyinə görə üçüncü tərəf, yəni x bu iki tərəfin fərqindən böyük, 8 - 5. Bunun modulum daxilində yazırıq. Yəni qaydası bu şəkildədir. Siz bunu yuxarı siniflər öyrənəcəksiniz. Amma mən doğrusunu yazım. Deməli bu iki tərəfin fərqindən böyük, cəmindən isə kiçik olmalıdır. 5 + 8. İndi gəlin görək x hansı qiymətləri alır. 8-dən 5 çıxanda 3 < x < 5-in üzərinə 8 gələndə 13. Deməli x 3-dən böyük, 13-dən kiçik qiymətləri alır. İndi xan aldığını qiymətləri yazaq. X 4 5 6 7 8 9 10 11 12 ola bilər. İndi bizə deyir ki, bu üçbucağın üçüncü tərəfi ən azı neçə santimetr olar? Tapdıq ki, biz üçüncü tərəf bunlardan biri ola bilər. Amma bunların içərisində ən kiçiyi nə sədir? 4 Deməli, üçbucağın üçüncü tərəfi ən azı 4 santimetr olar. Cavab olur 4 santimetr. 7-ci çalışma bizə 3 variantda verilib. Əvvəlcə 1-ci variantı yazaq. 32 santimetr, 4 santimetr, 7 santimetr. Bizə deyir ki, tərəfləri 32 santimetr, 4 santimetr, 7 santimetr olan üçbucaq ola bilərmi? Bunu yoxlamaq üçün Üçbucaq bərabərsizliyindən istifadə edəcəyik. Üçbucaq bərabərsizliyinə görə bir tərəf digər iki tərəfin fərqindən böyük, cəmindən isə kiçik olmalıdır. İndi bizim üçüncü tərəfimiz tutaq ki 32-dir. Gəlin yoxlayaq görək. 32 digər iki tərəfin fərqindən böyük, cəmindən kiçikdirmi? 32-ni ortada yazırıq. Deməli 32 7 ilə 4-ün fərqindən böyük olmalıdır, cəmindən isə kiçik olmalıdır. 4 + 7. 7-dən 4 çıxanda 3 qalır, kiçikdir. 32 da kiçikdir. 7-nin üzərinə 4 gələndə 11. Baxırıq ki, 32 3-dən böyükdür. Buranı ödədi. Amma 32 11-dən kiçik deyil. Yəni bu hissə ödəmədi. Bir dənəsi ödəmirsə, deməli digərləri də ödəməyəcək. Deməli, bu şərt ödənmirsə, tərəfləri 32, 4 və 7 santimetr olan üçbucaq ola bilməz. Birincisi ola bilməz. İndi ikincisinə baxaq. İkinci üçbucağın tərəfləri 3 santimetr, 8 santimetr, cm, 5 santimetrdir. Yenə üçbucaq bərabərsizliyindən istifadə eləyəcəyik. Yəni bir tərəfin uzunluğu digər iki tərəfin fərqindən böyük, cəmindən kiçik olmalıdır. İndi ortada 8 yazaq. Deməli 8 digər iki tərəfin fərqindən böyük, cəmindən kiçik olmalıdır. 5 + 3. 5-dən 3 çıxanda 2 qalır. 2 kiçikdir 8-dən. Bu da kiçikdir. 5 üzərində 3 gələndə 8. İndi gəlin baxaq. 2 8-dən kiçikdir. Bura ödədi. Amma 8 8-dən kiçik deyil. Bu hissə ödəmədi. Deməli tərəfləri 3 sm, 8 sm, 5 sm olan üçbucaq ola bilməz. Ola bilməsi üçün məsələn burada 9 olsaydı ola bilərdi amma 8 olduğu üçün, bərabər olduğu üçün ola bilməz. İndi baxaq üçüncüyə. Üçüncüdə üçbucağın tərəfləri 5 sm, 6 sm, 8 sm-dir. Yenə üçbucaq bərabərsizliyindən istifadə edirik. Bu dəfə ortada olsun 5. Deməli 5 digər iki tərəfin fərqindən böyük, 8-6. Təmindən isə kiçik olmalıdır. 8 üstə 6. 8-dən 6 çıxanda 2 qalır. 2 kiçikdir 5-dən. Bu da kiçikdir. 8-in üzərinə 6 gələndə 14. İndi baxırıq. 5 2-dən böyükdür. Eyni zamanda 5 14-dən kiçikdir. Şərtimiz ödəndi mi? Ödəndi. Biri ödəndisə digərləri də ödənəcək. Yəni bura ortaya 6 da yaza bilərsiz, 8 də yaza bilərsiniz, yoxlaya bilərsiniz. Bir ödənilsə digərləri də ödənəcək. Yoxlamağa ehtiyac yoxdur. Deməli, tərəfləri 5 sm, 6 sm və 8 sm olan üçbucaq ola bilər. Üçüncüsündə ola bilər. İkisi ola bilməz, biri isə ola bilər. Bu da oldu səhifə 102-nin izahı. İzlədiyiniz üçün təşəkkür edirəm.